Salam. Belə bir sual paylaşmışdıq. Verilmiş cədvəldəki uyğunsuzluqların sayını müəyyən edin. Baxın cədvələ, cavabınızı müəyyənləşdirin, daha sonra keçək bizim izaha və cavaba. İzahı keçməmiş yeni onlayn qrupumuzun vaxtını xatırladım. 10 mart 2024-cü ildə sıfırdan yeni qrup açılır. Qrupda proqram sıfırdan sonraya keçirməklə yanaşıb bir sıra test ve saytlardan istifadə olunur. Yəni Üğər Hüseynov test bankları həm Azərbaycan dili, həm ədəbiyyat, digər onlarla çətin mənbələr, plüs Üğər Hüseynov suallarından ibarət onlayn sınaqlar. Bu onlayn sınaqlar publik deyil. Qeyd edək ki, ədəbiyyat fənnindən əlavə 7 dənə əsərin də o əlavə hissələri keçilir, həm video formatda, həm PDF formatda göndərilir. Plüs həmin 7 əsərə aid də suallar var. Bu suallar iki cürdür. Həm əm, sırf o əsərlərin suallarından ibarət sınaqlar var, həm də belə qarşılıqlı, yəni digər mövzularla əlaqələndirilmiş suallar var. Onlardan birini paylaşmışıq. İndi baxaq həmin sualın izahına. İskəndər İskəndər tərəfdə yazılıb ki, Daranı döyüşdə öldürür. Yalnız hakimiyyəti altında olan insanların ləhafeyinə qoruyur. Bu cür diaqramların işləmə qaydasını yaxın bilirsiniz. Dəfələrlə belə suallar paylaşmışıq. 1 ilə 2 İskəndərə aid olmalıdır. 3 ilə 4 Yusifə aid olmalıdır. 5 ilə 6 ortaq olmalıdır. İndi İskəndər Daran döyüşdə öldürürmü? Biz o əlavə hissədən bilirik ki, Daranı, Darə ilə döyüşür İskəndər. Daranı isə İskəndər yol, onun öz 2 ən yaxın adamı öldürür. Hətta İskəndərlərdən bunun əvəzində qızıl da isteyirlər. Və hətta İskəndər Daranın ölüm ayağında görür Daranı. Dara ona öz istəklərini bildirir ki, mənimlə ədalətli davran, yəni öləndən sonra qızım qızımı sənə tapşırıram, Rövşənəyi. Sonra İran taxt tacını gözdən salma. Həlmxanəyə daima belə vəsiyyətlər edir və İskəndər hətta onun halına ağlayır, acıyır. Yəni İskəndər Daranı öldürürmü? Xeyr, öldürmür. Yalnız hakimiyyəti altında olan insanların mənafeyini qoruyur. Bu fikirdə təbii ki, yanlışdır. Adam peyğəmbərdir. Yəni 2-ci səhifədə görürük ki, peyğəmbərliyə yüksəlir. Həmçinin əvvəldə də öz ə, sarayında məclis qurarkən ona ahnale səsi yetişir misirlilər zəncirlərdən şikayət edir. Heç Misir onda İskəndər'in hakiməti altında deyil, amma yenə də onlara köməyə gedir. Bu da yanlışdır. Yusif tərəfdə yazılıb ki, uşaqlıqdan sərrajlıq sələtinə yiyələnir. Bu fikir yanlışdır, çünki uşaqlıqdan yox, 40 yaşında yiyələnib. Getdi. Şah olduqdan sonra vergiləri azaldır. Bəli, Yusif azaldır, amma bu ortaq bir fikirdir. İskəndər də məsələn dehqan bir ikisini ləğv eləyir, azaltmış olur ümumilikdə. Ortak fikri bir tərəfə yazmaq yanlışdır. Əsas meyarlarından biri ədalət idi. Bu hər ikisi üçün keçərlidir. Beş doğrudur. Şah olması gözlənilməz olmur. Baxaq görək Yusuf üçün gözlənilməz olar mı? Bəli. Bu əsas hadisələrdən bir neçə gün əvvələcən. Yəni Şah Abbas da daxil, müləccimlər də daxil, Yusuf da daxil. Əlbəttə kim var orada? Yəni heç kim ağlına da gəlməz ki, bir neçə gündən sonra Yusif şah olacaq. Gözlənilməz oldu. Bəs İskəndər üçün gözlənilməz oldumu? Xeyr. İskəndər hələ körpə ikən, hətta heç doğulmamışdan hala bilirdi ki, o şah olacaq. Yəni gözlənilməz olmadı İskəndərin şah olması. Birinə ait fikri, ortaq fikri kimi vermək yanlışdı. Deməli 1 2 3 4 5. 5 dənə yanlış cavabımız çıxdı. Deməli, düzgün cavab olacaq D variantı. 5